Büyük aydış başlayır, bütün işlere start verildi ve eminim ki necə ki kısa müddət ərzində düşməni torpaqlarımızdan qovduq, cəmi 44 gün ərzində, kısa müddət ərzində bizim tarixi dədə-baba torpağımız olan Qarabağda bərpa edəcək. Bir il 9 ay əvvəl Prezident İlham Əliyev Füzuli Beynəlxalq Havalimanının təməlini qoyarkən 30 il qəlbi yurt həsrəti ilə döyünən soydaşlarımızın doğma torpaqlarına qayıdacağının ilk müjdəsini verdi. Ardınca Qarabağın hava qapısı sayılan Füzuli Havalimanı ən qısa zamanda tikilib istifadəyə verildi. Azad edilən ərazilərdə aparılan bərpa quruculuq işləri, yeni çəkilən avtomobil, dəmir yolları, salınan körpülər, inşa edilən elektrik stansiyaları, reallaşdırılan ağıllı kənd layihələri geri dönüşü sürətləndirdi. Dünya tarixində belə bir hadisə görünməyib ki, 2 il müddətində geniş tikinti quruculuq işləri yaparılsın. Yollar çəkilsin, elektrik stansiyaları tikilsin, havalimanı tikilsin. Bugün Füzuli Beynəlxalq Havalimanı işləyir, Zəngilan Havalimanı açılışı hazırdır, Laçında havalimanı inşa olunur, tunellər inşa olunur. Bir il 6 ay sonra Zəngilanın Ağalı kəndinə böyük köç başladı. Bugün gözəl Zəngilan torpağında həyat qururuq. Və həyat qayıdır Zəngilana, başqa yerlərə, Şuşaya. Və siz yaxşı bilirsiniz ki, bu bölgənin inkişafı üçün nə qədər böyük işlər görülür. Bugün Azərbaycan dünyaya memarı Prezident İlham Əliyev olduğu inkişafın yeni modelini təqdim edir. Qarabağı bərpa etdikcə, Şərqi Zəngəzur İqtisadi rayonunu bərpa etdikcə, həm də biz bir daha dünyaya elan edirik ki, biz bu torpaqların daimi və əbədi sakinləri, tarixi sakinləri bu ərazilərə qayıtmışıq və Cənab Prezident İlham Əliyevin qeyd etdiyi kimi biz bu ərazilərdə daimi və əbədi yaşayacaq. Qarabağ və Şərqi Zəngəzurda reallaşdırılan Smart Region yanaşması maksimum sürət və keyfiyyətə əsaslanır. Ermənilərin işğal zamanı xarabalıqlara çevirdiyi ərazilərimizdə yeni şəhərlər və ağıllı kəndlər qurulur. Azad edilmiş torpaqlarda həyat bərpa ediləcək, vətəndaşlar öz doğma ocaqlarına qayıdacaqlar. Qarabağ və Şərqi Zəngəzurun təbii ehtiyatlarından səmərəli istifadə, regionun ənənəvi sahələrindən olan aqrar sektorun və turizmin inkişafı, bölgənin ölkə iqtisadiyyatına inteqrasiyası, o cümlədən bu ərazilərin sakinlərinin sosial rifahının, məşğulluğunun təminatı qarşıdakı əsas məqsədlərdəndir. Qəhrəman əskər və zabitlərimizin fədakarlığı, qəhrəmanlığı sayəsində bugün biz azad edilmiş torpaqlarda qurub yaradırıq. Şəhərlərimizi, kəndlərimizi bərpa edirik. Və həm şanlı zəfərimizlə fəxr edirik. Südabə Cahangirli, Elnur Orucov, ASTV Xəbər.